Azərişıq Açıq Səhmdar Cəmiyyəti elektrik enerjisi tələbatlarının dayanıqlı, keyfiyyətli və fasiləsiz enerji ilə təmin edilməsi, mövcud şəbəkələrin yenidən qurulması və itkilərin qarşısının alınması istiqamətində işləri davam etdirir. Hazırda Siyəzən rayonu Dağquşçu kəndində gücü 2,5 megavolt amper olan yarımstansiya tikilir və yarımstansiyanı qidalandırmaq üçün 10,5 kilometr uzunluğunda 35 kilovolt hava elektrik veriliş xətlərinin çəkilişi işləri aparılır. Xaçmaz şəhəri 21-25-ci məhəllələrində və İstisu qəsəbəsində, Qusar şəhəri Mirzə Vəliyev küçəsində, Həmzə və Aladaş kəndlərində, Şabran rayonu Surra kəndində, Quba rayonunun Amsarqışlaq və Vəlvələ kəndlərində 10 və 0,4 kilovoltluq şəbəkələrində yenidən qurma işləri davam etdirilir. Qısa bir zaman kəsiyində və o yarım stansiyanı tikib elektrik dirəklərini bastırıblar. Mən elə bilirəm ki, bir aya son tamamlama işləri gedir, bir aya bu iş başa çatacaq. 30 ildir burada həkim işləyirəm, əvvəllər çox əziyyət görmüşəm. Gecə gündüz biz evə çağırışlarda olmuşduq. Qaranlıq vaxtlar bizi çox belə bizim pis günlərimiz olub. İndi çox yaxşıdır. İndi görürük ki, xeyli vaxtdır kəndimizdə bu elektrik xətləri dəyişdirilir. Çox sağ olsunlar. Biz bu çətin bir vəziyyət müharibədən çıxmış bir dövrdə cənab prezident bizim zonanı unutmamış, burada çox diqqət yetirmişdir. Görürəm ki, bu işçilər gecə gündüz yəni səhər təzən axşamacan işləyirlər, özləri də səlikəli işləyirlər, mən görürəm. Biz də lazımi köməkli göstəririk, nə lazım olasa biz də köməkli göstəririk. Çox sağ olsunlar. Cənab Prezident İlham Əliyevin bu sahəyə göstərdiyi xüsusi diqqət və qayğının nəticəsidir ki, elektrik enerjisi tələbatçılarının keyfiyyətli, dayanıqlı və fasiləsiz elektrik enerjisi ilə təmin edilməsi üçün elektrik şəbəkələrinin yenidən qurulması istiqamətində layihələr həyata keçirilir. Gördüyümüz bütün işlərdə əsas məqsəd ondan ibarətdir ki, abonentlərimizi keyfiyyətli elektrik enerjisinin təchizatı ilə təmin edək və eyni zamanda itkiləri minimum səviyyəyə endirək. Xatırladaq ki, Şimal Regional Elektrik Təchizatı və Satışı İdarəsi ərazisində son illər ərzində 28 ədəd 35 kilovoltluq yarımstansiya tikilib, 7 ədəd 35 kilovoltluq komplekt transformator məntəqələri quraşdırılıb və 3 ədəd 35 kilovoltluq mövcud köhnəlmiş yarımstansiya yenidən qurulub. Yeni tikilmiş və yenidən qurma işləri aparılmış bütün yarımstansiyalarda müasir avadanlıqlar quraşdırılıb.